Amerika Birleşmiş Ştatları texnologiyasının qeyri-legal yollarla Rusiyaya satışını dayandırmağımız üçün Türkiyənin köməklik göstərməsi lazımdır. Bunu Matthew Axelrod öz müsahibəsində bildirib və eyni zamanda Türkiyəni hədəliyib də Amerika Birleşmiş Ştatları vurgulayıb ki, Vaşinqtonun Türkiyədən əsas tələbi ABŞ mənşəli çip və digər hissələrin Rusiyaya tədarükünün qarşısını almaqdır. Türkiyə Moskvanın savaş maşını üçün həyati önəm daşıyan ABŞ mənşəli çiplərin Rusiyaya ixracının məhdudiyyətlər tətbiq etməsə, qarşılıq verməkdən başqa çarəmiz qalmayacaq deyib. Amerika Birleşmiş Ştatları belə deyək, qeyri-legal Amerikan silahlarının Rusiyaya daşınması üçün Türkiyəni burada hədələyir. Yəni nəyə görə Türkiyəni hədələyir? Başqa bir ölkələrin vasitəsi ilə Rusiyaya bu silahlar getmirmi və Türkiyəni hədələməsi nə deməkdir? Bizə nədən xəbər verir? Fikrimcə bu daha çox məsələn siyasi tərəfləri var. Çünki son vaxtlar Amerika və Türkiyə arasında xüsusən Biden administrasiyasının siyasəti Türkiyənin əleyhinə bir mövqe sərgiləyir və nəzərə almaq lazımdır ki, nə qədər NATO-da birgə müttəfiq ölkə olsa belə bu ölkələrin bir çox strateji məsələlərdə fikir ayrılığı var. Və son olaraq Biden ilə Erdoğan danışığında da əsas problemlərdən biri Qəzza zolağında baş verənlərdə, yəni Həmas liderinin öldürülməsindən sonra Türkiyənin İsrailə qarşı sərgilədiyi mövqe Amerikada qəbul edilmir. Bu cür mesajlar da verilirdi. İstisna deyil ki, Türkiyənin hazırda sərgilədiyi mövqe, yəni həm Rusiya ilə olan münasibətlərdə, həm Qəzza məsələsində, Fələstin məsələsində sərgilədiyi mövqe qəbul edilmədiyi üçün, yaxud da ki, Amerikanın istəyinə Türkiyə geri çəkilmədiyi üçün bu mövqelərindən bu cür formalar, yəni bu cür informasiyalar, bu cür məsələlər üzərindən Türkiyə siyasi təzyiq edilir. Lakin qeyd etmək lazımdır ki, siz də bildiniz, yəni başqa ölkələr də bu prosesdə iştirak edir və ən böyük, bunlardan ən başlıca ölkələrdən biri məlumatlar da var ki, Ermənistandır. Yəni Ermənistan Rusiya sanksiyaya tətbiq edildikdən sonra Rusiya müdafiə sənayesi üçün lazım olan bir çox texnologiyanın qərbdən ixracına, yəni ixalına kömək edir. Yəni bunu anlamaq üçün informasiya, bəlkə də o qədər informasiya ehtiyac yoxdur. Sadəcə Ermənistan və Rusiya arasında son 2 ildə, yəni Ukrayna müharibəsi başladıqdan sonra artan ticarət dövriyyəsinin həcminə baxdıqda, hansı bu fantastik həddə artıb. Heç vaxt Ermənistan və Rusiya arasında təcavüzün istiri dağılandan sonraki dövrdə, 30 il ərzində heç vaxt ticarət dövriyyəsi bu templə artmayıb, yaxud da bu həddə çatmamışdır. Amma son 2 il ərzində bu fantastik dərəcədə artması göstərir ki, sırf bu prosesdə Rusiyanın sanksiyaların dəlinməsi işini Ermənistan da həyata keçirir. Amma əgər doğrudan da məsələ Rusiyanın işğalçı siyasətinin qarşısını almaqdırsa, Rusiya müdafiə sənayesinin istehsalının qabağını almaqdırsa, bu təkcə Türkiyəyə baxmaq kifayətdir, yaxud da bir ölkənin üzərində yıxmaq doğru deyil. Yəni, görünür burada, dediyim kimi, əgər belə sonda Ermənistan bu məsələdə birinci hədəfə qoyulmalı ölkədir.